Aparıcı Zaur Kemal mühafizəçi ilə gəzən tanınmış simaları lağa qoyub. Azinforum AS xəbər verir ki, bu haqda verilişində danışan Zaur konsertlərdən birində yaşananlardan söz açıb. Naftalanda konsert verirdik, müğənniləri mühafizəçi səhnəyə aparır, güya cəmaat bunları didəcək. Sonra gəldilər mənim yanıma, elə utandım ki, dedim qardaş, mən onlardan deyiləm, mənə lazım deyil. Kim mənə nə deyəcək? Evə gedəndə mühafizəçi ilə gəzirəm.